Xan sarayı, əfsanə. Şəki xanı bir gün ustanın yanına çağırıb deyir, qocalmışam, istəyirəm adımı əbədləşdirən bir saray tikdirəm. Gərək dünyada ona bərabər ikinci bir saray tapılmasın. Mahir usta xanın qabağına şərt qoyur. Əməyimi qiymətləndirsəniz, tikərəm. Xan dərhal razılığını bildirir. Əgər saray ürəyimcə olsa, o qurub yaradan əllərini qızla tutaram. Qoca usta qoca xana etiraz eləyir. Qızıl qiymət ölçüsü deyil, xan. Mən istəyirəm, siz sənətə, sənətkara qiymət qoyasız. Xan ustaya söz verir. Usta şəhirdlərini başına toplayıb işə başlayır. Vaxt tamam olanda hamı gəlib saraya baxır. Xan görür ki, usta doğrudan da möcüzə yaradıb. İki mərtəbəli binada bir dənə də olsun mismar işlətməyib. Əlvan rənglər, heyrət doğuran şəbəkələr, divarlarda məhəbbət və qəhrəmanlıq dastanlarından götürülmüş sujetli şəkillər, günəş işığında bərq vuran şüşə, günbəzlər əsl sənət incisi idi. Sarayın gözəlliyindən olduqca məmnun qalan xan ustadan soruşur. Əhsən əllərinə usta, de görüm bundan da yaxşı saray tikə bilərsənmi? Xan sağ olsun, tikərəm. Xan marağını gizlədə bilmir. Bəs niyə mənim sarayımı bundan yaxşı tikməmsən? Hansı cəsarətlə bütün bacarığını və məharətini əsirgəmisən? Qoca usta, qəzəbli xanın qarşısında susmur. Xan sağ olsun. İnsanın, sənətkarın əməyini qiymətləndirəndə, yaradan əllər qara daşdan sədəf düzəldər. Xan qəzəblənir. Bəs sənə verdiyim bir ətək qızıl? Siz mənə əmək haqqı vermisiniz, amma sənətimə qiymət verməmisiniz. Xan qeyzini fərmana çevirir. Sən nankorsan, qədir bilməzsən. İndi sənin o yaradan əllərinin başına bir oynaşım ki, bütün ustalara, sənətkarlara dərs olsun. Xanın əmri ilə qoca ustanın yaradan əllərini, bir ölkəni yaraşığa mindirən əllərini kəsirlər. Sən zalımsan, zülümkarsan, ancaq beləsi yaradanı kəsə bilər. Onu bil ki, onun yaratdıqları intiqamı səndə qoymayacaq. Onların arasında rahat nəfəs ala bilməyəcəksən, keyf işrət məclisləri qura bilməyəcəksən. O binalar sənin deyil, mənimdir. Onlar səni qəbir kimi sıxacaq. Xan ustaya istehza ilə gülür. Yaradan əlləri kəsirmişəm. Onlar bir də qurub yaratmayacaq. Qoca usta əllərinin ağrısını unudur. Xandan betər istehza ilə gülür. Sənə elə gəlir ki, mənim əllərimi kəsmisən. Amma buna sənin gücün çatmaz. İndi mənim əllərim şəhirdlərimdir. Məndən sonra onlar qurub yaradacaqlar. Gərək əvvəlcə dilini kəsəydim, sonra əllərini. Gec də olsa səhvimi düzəldərəm. Xan, böyük, tarixi abidələr yaradan bir sənətkarı,